Bugün Şuşa şəhərinə ilk turizm məqsədli səfər təşkil olunub. 40 nəfərdən ibarət olan ilk heyət səfər zamanı Füzuli Beynəlxalq Hava Limanı, Füzuli rayonunda anım gününə həsr olunmuş xatirə lövhəsi və şəhərin mərkəzindəki dağıntılarla yaxından tanış olublar. Daha sonra turistlər Şuşa şəhərində Cıdır Düzünü və Molla Pənah Vaqifi Muzey Məqbərə kompleksini ziyarət ediblər. 2 günlük tur çərçivəsində Şuşada digər tarixi mədəni abidələri ziyarət olunacaq. Hələ ki həftədə bir dəfə olmaqla icra ediləcək turların sayı tələbə əsasən gələcəkdə artırıla da bilər. Qiymətlərə gəlincə, avtobusla transfer, hoteldə yerləşmə, səhər yemək və bələdçi müşayiəti xidməti daxil olmaqla 2 günlük turlar üçün 1 gün gecələmə ilə 215 manat, 3 günlük turlar üçün 2 gün gecələmə ilə 370 manat nəzərdə tutulub.